5 mart bədən tərbiyəsi və idman günü münasibətilə Qubadlı rayon icra hakimiyyətinin təşəbbüsü və rayon gənclər və idman idarəsinin təşkilatçılığı ilə rayonun Qara İlyasov adına şəhər 1 saylı məktəbin idman zalında yeniyetmələr arasında Yunan-Roma güləşi növü üzrə açıq rayon birinciliyi keçirilib. Tədbirdə rayon gənclər və idman idarəsinin rəisi Natiq Abbasov, rayon uşaq gənclər və idman şahmat məktəbinin direktoru Ramiz Abbasov, rayon idman ictimaiyyəti və idmançıları iştirak edirdilər. Bakı və Sumqayıt şəhərlərindən Abşeron, Qubadlı və Zəngilan rayonlarından 12 çəki dərəcəsi üzrə 100-dən artıq idmançının iştirakı ilə keçirilən tədbir dövlət himninin səsləndirilməsi ilə açıq elan edildikdən sonra çıxış edən rayon gənclər və idman idarəsinin rəisi Natiq Abbasov 5 mart bədən tərbiyəsi və idman günü münasibəti ilə iştirakçıları təbrik etdi. Bildirildi ki, Azərbaycanda bədən tərbiyəsi və idman gününün martın 5-də qeyd olunması təsadüfi deyil. Məhz 1995-ci il martın 5-də Ulu Öndər Heydər Əliyev Bakı İdman Sarayında dünya və Avropa çempionatlarının qalibləri və mükafatçıları ilə görüşüb. Eyni zamanda Heydər Əliyev həmin gün idman fondunu təsis edib. Bununla da bədən tərbiyəsi və idmanın inkişafında yeni strategiyanın təməli qoyulub. 1997-ci ildə Milli Olimpiya Komitəsinə İlham Əliyev sədr seçiləndən sonra Azərbaycanda Olimpiya hərəkatı başladı. Respublikanın bütün regionlarında müasir tələblərə cavab verən Olimpiya idman kompleksləri tikilərək idmançıların istifadəsinə verildi. Dövlət idman siyasətinin davamı olaraq cənab prezident İlham Əliyev bədən tərbiyəsi və idman gününün təsis edilməsi haqqında 4 mart 2005-ci il tarixli sərəncamına əsasən hər il 5 mart bədən tərbiyəsi və idman günü kimi qeyd edilir. Natiq Abbasov bildirdi ki, ölkəmizdə həyata keçirilən idman siyasəti rayonumuzda da uğurla həyata keçirilir. Rayonumuzun idmançıları dünya və Avropa çempionatlarında, həmçinin Azərbaycan birincilikləri və turnirlərdə yüksək nəticələr əldə edərək ölkə idmanına öz töhfələrini veriblər. Belə ki, rayon idmançıları ölkə birinciliklərinin və respublika turnirlərinin qalibi olaraq yüksək mükafatlara layiq görülüblər. Sonra çıxış edən rayon uşaq gənclər və idman şahmat məktəbinin direktoru Ramiz Abbasov qeyd etdi ki, Azərbaycan bu gün dünya ölkələri içərisində iqtisadi sosial inkişafına, siyasi sabitliyə və dünya ölkələri arasındakı nüfuzuna görə önəmli yer tutur. Dövlətimizin səsi dünyanın mötəbər təşkilatlarında eşidilir, beynəlxalq tədbirlərə ev sahibliyi edir. Bütün bunlar isə əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan siyasətin nəticəsidir. Daha sonra yarışa start verildi. Yarışda birinci, ikinci və üçüncü yerləri tutan idmançılar diplom, medal və qiymətli hədiyyələrlə təltif olundu. Elvin Qudratov, Firuzad Gözəlov, Dünya TV.